Regional İnformasiya Mərkəzində sağlamlıq imkanları məhdud uşaqlar üçün yeni il şənliyi keçirilib. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşı Naib Əlizadə və Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin əməkdaşı Zənnigar Oricəliyeva çıxış ediblər. Bildirilib ki, sağlamlıq imkanları məhdud olan uşaqların asudə vaxtının səmərəli təşkili, o cümlədən bayram günlərində onlar üçün tədbirlərin keçirilməsi daim diqqət mərkəzində saxlanılır. Tədbirdə İdarə Əliyev adına Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin rəqs qrupu, mahnı və rəqslər, Naxçıvan Dövlət Kukla Teatrının aktyorları maraqlı tamaşalar ifa ediblər. Şənlikdə Şaxta Baba və Qar Qızın iştirakı tədbiri daha da rəngarəng edib. Sonda uşaqlara bayram hədiyələri təqdim edilib. Bu cür tədbirlərin keçirilməsində məqsəd sağlam imkanı məhdud uşaqların tibbi və sosial reabilitasiyasını, onların cəmiyyətə daha fəal inteqrasiyasını təmin etmək, bununla yanaşı onların yaradıcılıq imkanlarının daha da üzə çıxarılması, onların istedadlarının aşağıda çıxarılması ilə bağlıdır. Və eyni zamanda qeyd etdiyimiz kimi bu tədbirlər kompleks xarakter daşıyır. Bununla yanaşı biz onların yaradıcılıq müsabiqəsi keçirdirik. Onlar bu yaxınlarda qeyd edim ki, Bakı şəhərində keçirilmiş əl işləri müsabiqəsində də Naxçıvan Muxtar Respublikasını təmsil edən müəlliflərin əl işləri ən yüksək qiymətə layiq görülmüşdür. Şəhla Mirzəyev, Ariz Zəfərov, Rəşad Hüseynov xəbərlər.